Güzel kullandığım 2 dəfə təkrarladım. Deməli, inşallah bugün keçirik Şah Abbasın islahatları, bir də Səfərdə Osmanlı müharibəsi 17-ci əsrin birinci yarısında Səfərdə Osmanlı müharibələri. Biz deyirik ki, Şah Abbas 1587-ci ildə hakimiyyətə gələrkən Səfəv dövlətinin vəziyyəti çox gərgin idi. Nə üçün? Birincisi, Osmanlılar Səfəvi dövlətinin ərazisinin böyük bir hissəsini, yəni Azərbaycanı işğal etmişdi. Digər tərəfdən Şeybanilər Xorasanı tutmuşdu və ümumiyyətlə dövlətin daxilində bir qarşıdurma var idi. Dövlət zəifləmişdi. Şah Abbas hakimiyyətə gələrkən qarşısında 3 əsas məqsəd var idi. Bu dediklərimiz, yəni dövləti möhkəmləndirmək, Şeybaniləri Xorasandan qovmaq, bir də Osmanlıları qovmaq və digər bir məqsəd də yadınızdadır, Şah İsmail Portuqaliyalıları Hörmüz limanına buraxmışdı. Həmin Hörmüz limanından Portuqaliyalıları qovaraq çıxarmaq. Yaxşı, bu işləri görmək üçün nə lazım idi? Təbii ki, güclü dövlət lazım idi. Güclü dövlət üçün də mütləq şəkildə güclü islahatlar keçirmək lazım idi. Şah Abbasın islahatları hərbi islahatdır, inzibati islahatdır və bir də ki, vergi sahəsində islahatlar keçirmişdir. Hərbi islahatın məqsədi nə idi? Şah Abbasa qədər Səfəv dövlətinin orduda irsilik prinsipi var idi. Bundan başqa tayfalarda irsilik prinsipi var idi. Şah Abbas ilk olaraq orduda və tayfa başçılığında irsilik prinsipini ləğv edir. Gəlin görək irsilik prinsipi nədir? Səfəv dövlətində belə idi ki, tutaq ki, Orxan Səfəv dövlətinin ordunun baş komandanı. Orxandan sonra, Orxana bir şey olsa, ondan sonra onun oğlu olurdu baş komandanı. Və bu da çox məntiqsizdir. Niyə? Çünki ata, məsələn, ola bilərkən, oğlu, məsələn, sərkərdə olmayıb, izah eləmək üçün verir. Bunu ləğv edək. Sonra, qızılbaşlara tək başına silah gəzdirmək qadağan olundu. Qızılbaşlara tək başına silah gəzdirmək qadağan olundu və qulaq asın, orduda tayfa müxtəlifliyi prinsipi gətirildi. Tayfa müxtəlifliyi prinsipi nədir? Baxın uşaqlar, Şah Abbasa kimi Səfəvi ordusunda daha çox döyüşürdü qızılbaşlar. Ancaq Şah Abbas elə elədi ki, qızılbaşlar da döyüşsün, nə bilim, Səfəvin tərkibində olan Qacarlar da döyüşsün, Bayat tayfası da döyüşsün, başqa tayfada. Bütün tayfalar, yəni ki, Səfəvi ordusunda birlikdə döyüşə bilsinlər. Tayfada, deməli, orduda tayfa müxtəlifliyi prinsipi gətirilmişdir. Digər islahatına görə iki cür ordu növü var idi. Birinci, Qızılbaş süvari ordusu, yəni bu, qızılbaşlardan ibarət olan süvari atlı ordu idi. Bir də var idi, digər ordu isə nizami daimi ordu var idi ki, bu ordu özlüyündə 3 yerə bölünürdü. Qulamlar, tüfəngçilər və topçular. Qulamlar bilirsiniz kimdir? Qulamlar qeyri-müsəlmanlardan yığılmışdır, Cənubi Qafqaz məşəli qeyri-müsəlmanlardan. Onlar dövlət tərbiyəsi almışdı, sonra orduya cəlb olmuşdu. Belə desək, Osmanlı Yeniçərisi kimi, Yeniçəri formasında. Tüfəngçilər əsasən kəndlilərdən yığılırdı. Təqribən deyirik ki, 12 minə qədər tüfəngçi var idi. Çünki Şah Abbas həm də odlu, silahlı ordu yaratmışdı da. Topçular da deyirik ki, Səfəvi ordusunda Abbasın dövründə 500-ə qədər səhra topu var idi. Topdan nə üçün istifadə olunurdu? Təbii ki, qalaların ələ keçirilməsi üçün, qalaların dağıdılması üçün. Gəlin görək, Abbasın inzibati islahatları nədir? İnzibati islahatı 2 dənə şey aiddir. Birincisi, 1593-cü ildə mərkəzi Ərdəbil olan Azərbaycan bəylərbəyliyi yaratmışdı. Azərbaycan bəylərbəyliyi. Dediyim ki, mərkəzi Ərdəbil olan. Bu Azərbaycan bəylərbəyliyi bilirsiniz hara daxil idi. Bu İstanbul müqaviləsində Səfəvin əlində qalan ərazilər var idi, Azərbaycan əraziləri. Xalxal, Qaradağ, Zəncan, Ərdəbil, Qəzvin, Lənkəran. Bax, bu ərazilərdən ibarət bir bəylərbəylik təşkil etdi. Zülfüqar bəy Qaramanlı da həmin bəylərbəyliyin ilk bəylərbəyi olmuşdur. Və hətta deyirik ki, onun, bu bəylərbəyliyin Azərbaycan Qoşunu adlı xüsusi ordusu da var idi. İnzibati islahatın digəri isə 1598-ci ildə paytaxtın Qəzvindən İsfahana köçürülməsi idi. Paytaxt Qəzvindən İsfahana köçürüldü. Burada Abbasabad adlı hətta xüsusi məhəllə saldırmışdı və əhalinin bir qismində Azərbaycandan, Naxçıvandan filan ora köçürülmüşdü. Vergi sahəsində islahatları nə idi Abbasın? Bir sıra ərazilərdə vergilər
ya ləğv edildi, ya ümumiyyətlə azaldıldı, vergi yığılması işləri qaydaya salınmışdı. Şah Abbasın bu hissədən bir də deyək ki, aradan çıxsın. 1599-cu ildə ilk olaraq Şeybaniləri məğlub elədi və Xorasanlı Şeybanilərdən geri aldı. Şeybanilər dövləti də elə süqut edir, gedir. Bir də mövzunun axırında sizdə orada Cəlalilər hərəkatı var. Cəlalilər hərəkatı deməli 16-cı əsrin sonu, 17-ci əsrin əvvəlində Osmanlıların işğal etdiyi Azərbaycan ərazilərində başlamış bir hərəkat idi. Cəlali hərəkatının ən böyük nümayəndəsi də bizim bildiyimiz Koroğludur. Testdə sizin üçün düşən Cəlalilərin ilk üsyanı 1591-ci ildə Təbrizdə Osmanlılara qarşı olmuşdu və 1608-ci ildə Şah Abbas Cəlalilərin bir hissəsini Çuxursəd bəylərbəyliyinin ərazisini məskunlaşdırmışdı. Çuxursədin indiki İrəvan, Naxçıvan o hissələr Çuxursəddə bir hissəsini məskunlaşdırmışdı. Deməli, Cəlali məqsədi oldu nə? Osmanlılara qarşı Azərbaycan ərazilərində baş vermiş üsyan idi. Və Şah Abbasın bu islahatların nəticəsində, xüsusən ordu islahatı nəticəsində daimi nizam ordu yarandı, odlu silahlı, deməli, topu tüfəngi olan ordu yaratdı və güclü ordu yaratdı. Bütün bu tədbirləri gördükdən sonra 1603-cü ildə Şah Abbas başlayır hərbi əməliyyatlara Osmanlıya qarşı. Osmanlı'da artıq mövqeyi zəifləmişdi Azərbaycanda, orası da var idi. Çünki hakimiyyət dəyişikliyi olmuşdu Osmanlı'da. Birinci Əhməd gəlmişdi hakimiyyətin 1603-cü ildə, o da bir qədər cavan idi, anası işləri idarə edirdi. Yəni Osmanlı daxilində bir qarşılıq var idi. 1603-cü ildə Təbriz əhalisi üsyan qaldırır, Şah Abbas da bundan istifadə edir, gedir, Təbrizi azad edir. Deməli, ilk azad edilən ərazi oldu Təbriz. Ardı ilə Culfa və Naxçıvan döyüşsüz ələ keçirildi. Ordubad əhalisi... Sülh ələ keçirildi. Yox, elə Osmanlı qoşunu çıxmışdı deyə, elə gedib səfərlər tutdu. Ordubadda amma üsyan qaldırmışdı. Ordubad əhalisi Osmanlıya qarşı üsyan qaldırıb Şah Abbasa kömək etmişdi deyə. Şah Abbas Ordubad əhalisini vergidən azad edir. Baxın testlərə düşün. Hansı ərazini vergidən azad edir? Ordubad. Sonra 1603-cü ildə İrəvanı mühasirəyə alsa da tuta bilmir. Bir də 1604-cü ildə İrəvanı azad edir Şah Abbas və ardı ilə necə deyirlər, corab söküyü kimi gedir də 1605-7-ci illərdə Dərbəndi, Qarabağı, Bakını, Şirvanı, Gəncəni və digər əraziləri azad etməyi bacarır. Nəhayət 1612-ci ilə qədər Osmanlıların tutduğu bütün ərazilər azad edilir və Osmanlı ordusu qovulur. 12-ci ildə Sərab və yaxud da 2-ci İstanbul adlanan müqavilə bağlanır və bu müqaviləyə görə Amasyanın, Amasyanın təkrarı, yəni Amasya nə idi? Şərqi Gürcistan, Azərbaycan Səfərliyə, Qərbi Gürcistan, Bağdad daxil olmaqla Ərəb-İraqı Osmanlıya verilir. İkinci İstanbulda bir dənə də fərqli, Amasyadan fərqli cəhət, Terek çayı ətrafında qalalar tikilmişdi, Ruslar qala tikmişdi, Şimali Qafqazda Terek çayı ətrafında. Və Osmanlı Sultanının əmri ilə həmin Terek çayı sahəyə qalalar sökülməli idi. Şah Abbas ona qarışmalı idi. Yəni Osmanlı ordusu Terek çayı ətrafındakı qalaları sökməli idi, Abbas da sadəcə onlara qarışmamalı idi. Çünki Ruslar tikmişdi də, möhkəmləmək üçün Qafqazda. Osmanlı Sultanı da bunu istəmirdi. Ona görə o qalalar sökülür, gedir. Şah Abbas da sadəcə qarışır o məsələlərə. Müqavilə belə. Sonra 4 il ərzində sülh olur, amma möhkəm sülh deyildi. 1616-cı ildə bu deməli 1-ci Əhməd başlayır Səfəvi üzərinə hücuma keçmək istəyir və buna cavab olaraq Abbas da müharibəyə başlayır və Osmanlı qoşunu ilə Səfəvi arasında burada bir dənə Sınıq körpü döyüşü baş vermişdir. Sınıq körpü döyüşündə uşaqlar Səfəvi ordusu Osmanlı və Krım ordusuna qalib gəlir. Beləliklə 1618-ci ildə Mərənd sülhü imzalanır. Bu da çox asandır. Nədir? Amasyanın yenə də təkrarı təsbit olunur. 18-ci ildə Osmanlıda hakimiyyətə gəlmişdi ikinci Osman. Osmanla 4-cü Abbas arasında Gənc Osman deyirlər türklərlə. Dostluq münasibətləri var idi. Ona görə də ikinci Osmanın hakimiyyətdə olduğu 4 il ərzində onlar arasında heç bir müharibə olmuyor. 1618-1622-ci illərdə heç bir müharibə olmuyor Səfəvi Osmanlı arasında.
Amma nə zaman ki Osman ölür, Şah Abbas 22-ci ildə 22 ildə hücum eləyir, gedir Bağdad, Musul, Bəsrə, Kufə, Ərəb İraqını yenidən ələ keçirir. Mərhəddə nə dedik? Amasyanın təkrarı. Amasyada nə idi? Bağdad daxil olmaqla Ərəb İraqı Osmanlıda idi, düzdür? 22-23-də Mərhədi pozur, gedir Bağdad daxil olmaqla Ərəb İraqını yenidən Səfəvinin tərkibinə qatırır. Gəzir işinin də Amasyanın təkrarı. Hə, indi gəzir. Sonra 29-cu ildə Abbas ölür, yerinə oğlu Şah Səfi gəlir 42-ci ilə qədər. Və o dövrdə Osmanlı da hakimiyyətdə 4-cü Murad idi. Deyirdi, ən qəddar hökmdarlardan biri dünyada. Və 4-cü Murad 38-ci ildə gedir Bağdadı tutur. Buna cavab olaraq nəyə qarşı? Dinə qarşı. Yox, dinə yox. Tütünə, içkiyə, Əksinə dini təbliğ edirlər. 39-cu ildə tərəflər arasında 17-ci əsrin sonuncu müqaviləsi olan Qəsr-i-Şirin müqaviləsi bağlanır. Qəsr-i-Şirinə görə Bağdad, yenə də Kufə, Bəsrə və s. daxil olmaqla Ərəb İraqı Osmanlılara verilir və Zəncir qalasından şərqdəki torpaqlar isə verilir Səfəvilərə. Bir növ yenə də Amasyanın təkrarı deyə bilərik də. Ərəb İraqı Osmanlılara, Zəncir qalasından şərqdəki torpaqlar Səfəvilərə və digər bir bənd odur ki, Səfəvilər Van, Qars və ahalısına hücum etməyəcəklərinə dair təminat verirlər. Səfəvilər. Hə. Van, Qars və ahalısına hücum etməyəcəklərinə dair təminat verirlər. Beləcə, müharibə, Səfəvi Osmanlı müharibəsinin 17-ci əsrdə bitmiş olur. Ta ki, 1720-ci illərdə deyəcək. Yox, ikinci mərhələ 17-ci əsrdə. Bir də uşaqlar, demişdik ki, Şah Abbasın digər bir məqsədi nə idi? Portuqaliyalıları Hörmüzdən çıxarmaq. Bunun üçün nə edir? Şah Abbas 1621-ci ildə İngiltərə dövləti ilə əbədi dostluq haqqında müqavilə bağlayır və 1622-ci ildə məhz İngilis ordusunun köməyi ilə Portuqaliyalılar Hörmüz limanından çıxarılır. Beləliklə, öz babasının, yəni Şah İsmailin ulu babasının sərfini tam neçə il sonra düzəldir? 106 il sonra, 112 il sonra öz ulu babasının sərfini düzəltmiş olur. Babasının atasıdır. Babasının babasıdır. Düzəltmiş olur. Belə uşaqlar, mövzu bu qədər. Şah Abbasın islahatları, bir də Səfəvi